vatan, devlet ve sülh. Bu üç sözde sen düşünsen bir böyük məna görersen. Ülvi hisler ile birleşer beşer. Benim devletimde sülh olsa eğer. Açılar çiçekler, güller, könüller. Oxuyar bahçada sarı bülbüller. Vatan torpağımız gülzara döner. Benim devletimde sülh olsa eğer. Azad bir ölkədə yaşayırıq biz. Bir olar arzumuz, diləklərimiz. Həqiqi həyata keçər ümidlər. Mənim devletimdə sülh olsa eğer. Elimi iş görərkən alimlər baxın. İxtira etmişlər nüvə silahın. Mənsə dünyaya sülh adlı əsər yazardım. Elimdə sülh olsa eğer. Gidib parçalardım odlu silahı. Daha göğe kalkmaz ananın ahı. Ana bacıların yüzleri güler. Benim devletimde sülh olsa eğer. Müstəqil bir hayat, azad cəmiyyət. Dolgun bir alemde cem olar devlet. Acı kismetler de bizden gen düşer. Benim devletimde sülh olsa eğer. Benim devletimde sülh olsa eğer, yurdumuz cennete tay olabilir. Sülh kuşu adlanan ağ güyerçinler azadlık nəğməsin oxuyabilir. Coşar şairlerin ilham perisi, dünyaya yaylar gelbinin sesi. Bəxtiyar sülh adlı yazar şah eser. Benim devletimde sülh olsa eğer. Bir baxın dünyanın siz gərdişinə, nadallar qarışır mərdlər işinə, alaq otu kimi şər qüvvə itər, mənim devlətimdə sülh olsa eğer. Mənim devlətimdə sülh olsa eğer, zavodlar işləyər, fabrik işləyər, insanlar arzuya, kamala yetər, bir bayraq altında birləşər bəşər. Odlu müharibə ateşində biz, daha yanmaz olar bir de gelbimiz. Vatan torpağına gür nur elenir. Benim devletimde sülh olsa eğer. Estetik zövk verir sünkarlığı. Dokuz iqlimlidir vatan torpağı. Gururu vüqarlı dağlara yeter. Benim devletimde sülh olsa eğer. Açtım yüreğimi sene defterin. Görün neler dedi yüreğim benim. Bu odlar diyarı Azərbaycanı tərənnüm eylədi mənim gələmim. Ürəyim həmişə ilhama gələr. Mənim devletimdə sülh olsa eğer.